Martın 10-da Xaçmaz rayonunun Arzu qəsəbəsində keçirilən işgüzar forumu çərçivəsində Quba Xaçmaz İqtisadi rayonunda fəaliyyət göstərən 52 sahibkara 580 min manat güzəşli kredit verilib. Bu kreditlər əsasən heyvandarlıq, bağçılıq, quşçuluq, fındıq emalı, arıçılıq, plastik qapı bəncərə istehsalı, turizm sahələrinin inkişafına yönəldiləcək. Nəzərdə tutulan layihələrin reallaşdırılması hesabına 70-dən çox yeni iş yerinin açılması mümkün olacaq. Sahibkarlığa Kömək Milli Fondunun icraçı direktoru Şirzad Abdullayev bildirib ki, indiyədək Quba Xaçmaz İqtisadi rayonunda fəaliyyət göstərən sahibkarlıq subyektlərinin 2130 investisiya layihəsinin maliyyələşdirilməsinə 154 milyon manat güzəşli kredit verilib. Bununla da müasir texnologiyaların tətbiqinə əsaslanan logistik mərkəzlərin, taxıl anbarlarının, quşçuluq fabrikinin, çörək zavodunun, istixana, üzümçülük, intensiv bağçılıq təsərrüfatlarının, meyvə tərəvəzi emalı, tara, tikinti materialları istehsalı müəssisələrinin yaradılması və s. sahələr üzrə investisiya layihələri maliyyələşdirilib, 10 mindən çox yeni iş yerinin açılması imkanı yaradılıb. Forum çərçivəsində Xaçmazda güzəşli kredit ayrılan meyvə tərəvəz emalı zavoduna və tutumu 10 min ton olan taxıl anbarında aparılan son tamamlanma işlərinə baxış keçirilib. Gülü Əliquliyeva, Emin Kərimov, Dünya TV.